Türkiyəli müğənni Yıldız Tilbenin Bakı Kongres Mərkəzində konserti baş tutub. Oxaz xəbər verir ki, müğənni səhnədə canlı ifaları ilə tamaşaçıları sevindirib. Öz hitləri ilə yanaşı Azərbaycan mahnıları da söyləyən Yıldız izləyicilərin alqışları ilə qarşılanıb. Sənətçi səhnədə zarafatlarından da geri qalmayıb. Azərbaycanı çox sevdiyini dilə getirən Tilbe bildirib ki, bacısının həyat yoldaşı azərbaycanlı olub. İlk dəfədir ki, Bakıya gəlirəm, buranı və insanlarını çox sevirəm. Bizim budalarımız azərbaycanlı idi deyə sizin xəngəl və kətənizdən xəbərim var. Kətəni sizin kimi heç kim dadlı bişirə bilmir. O sizin xüsusi damaq zövqünüz və mədəniyyətinizdir. Buraya gələnlərdən heç kim məni kətə gətirməyib, deyə müğənni kətə istədiyini bildirib. Səhnəyə parıltılı libasla çıxan Tilbə geyimini qızılı ayaqqabı ilə tamamlayıb. Onun narahat olmamaq üçün ayaqqabısına salfet qoyması gözdən yayınmayıb. Tamaşaçıları ilə bol şəkil çəkdirən müğənni çılğın rəqsləri ilə gecəyə damğa vurub.